Ermənistan işğalçı terrorçu qüvvələri Azərbaycan ərazilərini tərk etməkdə olsalar da təxribatlarından əl çəkmirlər. Onlar xeyli əraziləri minalayaraq torpaqlarımızı tərk edirlər. Bu səbəbdən bugün Qarabağda mina patlaması nəticəsində Azərbaycan ordusunun zabiti şəhid oldu və Rus sülh məramlılarının əskəri yaralandı. Qeyd edək ki, şəhid olan zabit Talış yüksəkliyinə Azərbaycan bayrağını sancan Polkovnik leytinant Səmidli Babək mətləb oğludur. Allah rəhmət eləsin.